Xoş gördüm Meydan TV-nin hörmətli izləyiciləri. Bugünkü mövzumuz 6 fevral Türkiyədə baş verən zəlzələ və ölkəmizdə, Azərbaycanda ictimai-siyasi proseslərdə yaranmış durumu müzakirə edəcəyik. Həm söhbətim Milli Şuranın sədri Profesor Cəmil Həsənlidir. Xoş gördük Cəmil Məlim. Xoş gördük Natiq bəy. Cəmil Məlim, 6 fevral Türkiyə zəlzələsi bir sıra ictimai-siyasi sualları, hətta elmi sualları gündəmə gətirdi. Halbuki Avropa cəmiyyətləri bu sualları bir yüzyıllar əvvəl müzakirə edibdi, tarixin səhifəsini qapayıbdı. Amma Rusiyada daxil, Azərbaycanın özü, Türkiyənin hətta özündə, uzun müddət demokrat əhəlinə sonra Türkiyədə bu suallar aktualdır. Baxma ki, bizim özümüzdə də demokrat əhəlinə sonra, cümhuriyyət dövrü olubdur, Avropa Şurasının üzvüyük, 30 ildən çoxdur müstəqillik, gündəmə sual yaranır ki, elm yoxsa din? Doğrudan mı ehtiyac vardı mı bu sualı yeniden səsləndirmək? Belki gecikmişik. Bilirsən, bir neçə il bundan qaba, Axundovun 200 illiyi olanda mənim bir yazım var idi, Natiq bəy. Ki biz bu 200 ilin zaman fasiləsindən dönüb geriyə baxanda nə aydın olur? Biz Axundovun milləti, Yaxundovun personajlarının millətiyik. Yəni, bir vaxtlar Axundovun, Mirzə Cəlilin və o böyük mütəfəkkirlərin ictimai həyatdan qovduğu, uzaqlaşdırdığı, hədəfə çevirdiyi deməli, cəmiyyətə zərərli ünsürlər bugünləri çox rahat devlet və qeyri-devlət televiziyalarında oturub öz təbliğatlarını aparırlar. Və o məsələn, o falçını mı, nə bilim, ayrı bir həm dua yazanı mı, nə bilim, ayrı bir işlərlə məşğul olanları ki, onlar öz əsərlərində kəskin tənqid edirdilər. Bugünlər onların böyük bir hissəsi televiziyada olur. Ya məsələn, Türkiyədə Atatürk reformalarından sonra böyük bir mədəni inkişaf baş verdi və bu mədəni inkişafın gedişində faktiki olaraq Türkiyə Avropa düşüncəsinə, Avropa həyat tərzinə, Avropa idarəçilik üsullarına kifayət qədər yaxınlaşdı. Amma bu Sovetlər Birliyinin çöküşündən sonra yəni dünya kommunist sisteminin dağılmasından sonra dünyada çox qəribə bir dəyişikliklər baş verdi. Məsələn, sanki vaxtilə Sovet İttifaqında olan anti-amerikanizm çox rahat keçdi Türkiyəyə. Və onlar belə deyək də öz həyatlarında çatışmayan məqamları, çatışmayan məsələləri Amerika ilə əlaqələndirməyə başladılar, Qərb ilə əlaqələndirməyə başladılar və üstə gəl, deməli, ötən əsrin 90-cı illərində yadınızda var, deməli, Ərbakan başnazir oldu. Ərbakan başnazir olanda dini təşkilatlar və dini ideoloji kifayət qədər gücləndi və sonraki devirdə, belə deyək də, dinin devletləşməsi prosesində fəal iştirak edən adamların böyük bir hissəsi Ərbakanın yetirmələri idi. Və bu din şübhəsiz ki, cəmiyyətin ayrılmaz atributudur. Amma bu din inanc kimi, yəni din Allahla bəndə arasında bir sevdadır. Allahla bəndə arasında bir münasibətlərdir. Amma o cəmiyyətin idarə olunması prosesində iştirak eləyəndə artıq zamanənin gərdişindən həmin ölkə geri qalmış olur. Məsələn, qulağımızın dibində İran. İranı gördük. Bəli, İranı gördük və Ərəb ölkələri. 30 ildə bəlkə də bir az 20-25 ildə bu proses Türkiyədə getdi. Və bu
dini deyək, təsəvvürlərin genişlənməsi, marifin zəifləməsi fonunda baş verdi. Məsələn, Azərbaycan mütəfəkkirlərinin çox maraqlı bir fikri var idi. Məscidə gedən yol məktəbdən keçməlidir. Yəni, o məktəbdən keçən yol, yəni məscidə gedən yol məktəbdən keçəndə burada mariflənmiş bir dinin biz, necə deyərlər, şahidi olmuş oluruq. Amma məktəblərin zəiflədilməsi hesabına dinin və bir az da cəhalətin deməli, güclənməsi, cəmiyyəti şübhəsiz ki, geriyə çəkir və cəhalət üzərində qurulan dəyərlər, cəhalət üzərində baş verən idarəçilik, cəhalət üzərində düşüncənin formalaşması daha çox avtoritarizmin bazası. Dini partiyaların yaranması da baş verdi. Orada da, burada da. Bu lazım idi mi? Ehtiyac vardı mı buna? Ümumiyyətlə, mən dinin siyasiləşməsinin əleyhinəyəm. Yəni, istər Azərbaycanda olsun, Türkiyədə olsun, İranda olsun və Ərəb ölkələrində olsun və yaxud digər müsəlman ölkələrində olsun, gözümüzün qabağında Əfqanistan təcrübəsi var, Əfqanistan faciəsi var. Az qalı 50 ildir. Bəli, az qalı 50 ilə yaxındır. 70-ci illərin sonlarından bu proses başlanıb və bugün də hələ nə vaxt bitəcəyi, nə vaxt qutaracağı bilinmir. Ona görə də dinin siyasiləşməsi bütün hallarda cəmiyyət üçün ciddi problemlər yaradır və mən belə hesab edirəm ki, cəmiyyət dünyəvi qaydalarla, dünyəvi dəyərlərlə, dünyəvi prinsiplərlə idarə edilməlidir. Din isə bir, necə deyirlər, inancdır, Allahla bəndə arasında bir sevdadır və şübhəsiz ki, din azad olmalıdır və azad olan din, belə deyək də, daha mütərəqqi məzmuna malikdir. Sən mənim, bir də uzun müddətli tək adamlı hakimiyyət. Bu bizdə də var, Türkiyədə də var, Rusiyada da var. Fikir veririk də, orada Putin, burada Erdoğan, burada Əliyevlər. Bu bizim tariximiz üçün, bizim gələcəyimiz üçün hansı fəsadlar qoyur? Əvvəla dediyiniz o tək adamlıq idarəçilik üsulu tək dediyiniz üç ölkədə deyil. Məsələn, Afrika ölkələrində, Latin Amerikası ölkələrində elə biz tələbə idik, ya bilmirəm, gənc universitet müəllimi idik, Daniel Ortega hələ hakimiyyətdə idi və bugün də hakimiyyətdədir. Əlbəttə, bu tək adamlı hakimiyyət, yaxud bir ailənin hakimiyyəti, bir adamın hakimiyyəti bu cəmiyyət üçün ciddi problemdir və istənilən halda cəmiyyətin inkişafına mani olan problemlərdir. İndi o sadaladığınız üç ölkə içərisindən ən böyük təcrübə Azərbaycan malikdir faktiki olaraq. 1969-cu ildən etibarən artıq 53 ilə yaxındır ki, Azərbaycanı eyni bir ailə idarə edir. Kiçik istisnalarla arada bir Kamran Bağırovların oldu. Hə. Amma müqayisə üçün biz deməli hansısa bir Afrika ölkəsində 52 il idarəçiliyi sürən deməli bir ailə rejimi var və üstəgəl Şimali Koreyada bilirsiniz ki, 50 il artıq 70 il 70 ilə yaxındır orada deməli Kim ailəsi vərəsəli üsulu ilə o ölkəni idarə edirlər və adını da Cumhuriyyət qoyublar. Bilirsən, cəmiyyət alternativ görməlidir.
cəmiyyət yaxşı ilə pisin fərqini müəyyən eləməlidir. Hansı idarəçilik onun maraqlarına daha uyğun olur? Bu bilirsən nəyin nəticəsidir? Bu seçki institutunun məhv edilməsinin nəticəsidir. İndi ədalət naminə biz deyək ki, seçki institutuna münasibətdə Azərbaycanı, Rusiyanı, Türkiyə ilə müqayisə edə bilmərik. Pis yaxşı, Türkiyədə hələ ki seçki institutu var və bu institut işləyir. Bu, biz, məsələn, 1-2 il əvvəl İstanbul Bələdiyyə Başqanının seçilməsi ilə bağlı o prosesin şahidi olduq. Yəni, seçki institutu öz gücün görsətdi. Amma Azərbaycanda o tək adamlıq hakimiyyət, Rusiyada tək adamlıq hakimiyyət, seçki institutunun dağıdılması, məhv edilməsi, faktiki olaraq Respublika Üsul İdarəsinin üzərindən çalın-çarpaz xət çəkilməsi hesabına başa gəlir. Məsələn, İlham Əliyev hakimiyyətə gələndə Azərbaycan yarım-azad ölkə idi. Onun bir neçə illik hakimiyyətindən sonra Azərbaycan qeyri-azad ölkələr sırasına daxil oldu. Və o yerdə ki, məsələn, biz Putinin də çıxışlarına diqqət yetirsək, İlham Əliyevin də çıxışlarına diqqət yetirsək, nəyin şahidi olaraq? Hər şeyi mən hamıdan yaxşı bilirəm. Nəyi, nə zaman etməyi mən hamıdan yaxşı bilirəm. Bu, nə idi o? Orta əsrlərdə Fransız neçənci? 14-cü Ludovik. 14-cü, dövlət mənim. 14-cü Ludovikin devrin, yəni devrinin dəyərləri ilə indi cəmiyyətin idarə olunması. Bilirsən, idarəçiliyin bütün qanadları işləməlidir. Faktiki olaraq Azərbaycanda prezident idarəsindən başqa ayrı dövlət orqanları, ayrı qanadlar işləmir. Məclis faktiki olaraq prezident aparatının bir şöbəsindən də aşağı səlahiyyətlərə malikdir. Məhkəmə müstəqilliyi yoxdur, hökumətin hesabatlılığı yoxdur. Yəni, ona görə yoxdur ki, seçki sistemi yoxdur. Elə seçkidən söz düşmüşsən, Cəmil mənim. Avropa məhkəməsində göndərilən şikayətlər içində ən çox seçki pozuntusuna görə Azərbaycan öncülər sırasındadır. Və bu da ona gətirib çıxarır ki, fikir verin, məsələn, İlham Əliyevin Rusiya adamı adlandırdığı Vardanyan, Azərbaycanı irad tutur ki, məsələn, biz Azərbaycana görə bir yerdə yaşayanmərik ki, Azərbaycanda 40 ildən çoxdur bir ailə nəzarət edir. Nəinki ermənilər, Azərbaycan xalqın hüququ da yoxdur. Bu barədə nə düşünürsünüz? Əsasdır məsələn? O fikri biz Vardanyandan xeyli əvvəl Azərbaycan müxalifəti dəfələrlə bu fikri ifadə edibdir. Sosial mediada, yazılarında, hələ vaxtı ilə deyək ki, az-çox qismən azadlıqlar var idi. O fikir ifadə edilibdir və faktiki olaraq Azərbaycanda ailə rejimi qurulubdur. Yəni, bir ölkədə bir prezidentin öz sərəncamı ilə, öz həyat yoldaşın ölkənin birinci vitse prezidenti təyin edirsə, bu artıq ailə rejimidir. Yəni, ölkənin birinci və ikinci şəxsi eyni ailədə. Amma üçüncü, dördüncü vitse prezidentlərdə olmadı. Yəqin ehtiyac olmadı. Ehtiyac olsa, bəlkə göz deyirlər, uşaqlar biraz böyüsünlər. Ondan sonra onu da həll eləyərlər. Amma bu, bilirsən, İnsan azadlığı ilə bağlı, vətəndaş hüquqları ilə bağlı doğrudan da bizim ölkəmizdə çox ciddi problemlər var və bu günləri onun aydın ifadəsi Bəxtiyar Hacıyev ilə bağlı baş verənlərdir. Yəni, ölkədə müstəqil məhkəmə olmadığı üçün müxtəlif müstəqil araşdırma hüquq idarələri olmadığı üçün istənilən adam, yəni, heç kəsin təminatı yoxdur ki, Azərbaycanda sabah onun başına nə gələcək? Şəxsin təminatı yoxdur, ailənin təminatı yoxdur, mülkiyyətçinin təminatı yoxdur. Yəni, bu da hamısı o dediyiniz
tək başına idarəçiliyin və ailə hakimiyyətinin qurulması ilə bağlıdır. Və faktiki olaraq Azərbaycanın hüquq mühafizə orqanları konstitusion vəzifələrin yox, ailə hakimiyyətinin qorunması funksiyasını yerinə yetirir. Və bu insan haqlarının bu vəziyyətə düşməsi, yəni Azərbaycanın korrupsiya indeksində ön yer tutması, insan haqları indeksində, işgəncə məsələlərində, işgəncə məsələlərində, bütün hesabatlarda, bütün indekslərdə faktiki olaraq Azərbaycan media indeksi üzrə Azərbaycanın deməli acınacaqlı vəziyyətdə olması hamısı deməli bu azadlıqların qapanması avtoritarizm. Məsələn, Venesiya komissiyası heç partiyalar haqqında qanuna rəy verməmişdi, amma qəbul edildi. Bu, bilirsən, avtoritar rejimlər hiss eləyəndə ki, beynəlxalq təşkilatlar gücsüzdür və onların deyək ki, müdaxilə imkanları ictimai əsaslara bağlıdır. Ona görə onlar hesablaşmırlar. Yəni, Əliyevə öz hakimiyyətini, öz ailə rejimini qoruyub saxlamaq lazımdır. Və o çox gözəl başa düşür ki, əslində Avropa İttifaqı ilə Azərbaycan arasında o şərq tərəfdaşlığı, yəni iki tərəfli sazişə keçməsi, assosiasiya sazişindən uzaqlaşmaq meyilləri, hamısı nədir? Hamısı demokratiya üzərində qurulan məsələlərdir. Və bunlar, belə deyək də, əslində Rusiya-Azərbaycan ittifaqının əsas hədəfi qərb dəyərlərini öz sərhədlərinə buraxmamaqdır. Bütün əməkdaşlıq bunun üzərində qurulubdur və Azərbaycan siyasi məhbusların sayına görə, işgəncə faktlarına görə, faktiki olaraq Azərbaycanda işgəncə laboratoriyası fəaliyyət göstərir və bilirsiniz ki, bu günlərdə Avropa İnsan Haqları Məhkəməsi Nardaran məhbusları ilə bağlı qərar qəbul etdi. Hökumət etiraf elədi ki, bunlara işgəncə verilibdir. Yəni, kommunikasiya prosesində etiraf elədi ki, işgəncə verilibdir. Əgər bunlara işgəncə verilibsə, bu işgəncə verənlər barədə cinayət işi qaldırılmalıdır. Və işgəncə verilibsə, bu adamlardan kimlər bu günləri həbsdə qalırsa, onlar azad edilməlidir. Yəni, faktiki olaraq dini məhbuslar bu günləri say etibarilə siyasi məhbusların böyük bir hissəsini təşkil edir. Və məsələn, həmin Abbas Hüseynlə bağlı. Abbas Hüseynə hökumət etiraf eləyir ki, işgəncə vermişəm buna. Amma eyni zamanda Abbas Hüseyn bu gündə hələ həbsdə saxlanır. Bir də Kərim Əli Mərdanov. İşdiz də onun adın Amerikanın həbs onun haqqında qərar verdi Amerikanın müvafiq orqanları. Bu azdır. Bu azdır. Bilirsən, Natiq bəy, mən faktiki olaraq demək olar ki, Nardaran məhbuslarının, Gəncə məhbuslarının böyük bir hissəsinin məhkəmə prosesində iştirak eləmişəm. Mən o dəhşətləri qulaqlarımla eşitmişəm. İnsanlar necə işgəncə laboratoriyasından keçirilibdir, onlara hansı formada işgəncələr verilibdir, bu işgəncələr hansı tələblərlə verilibdir. Yəni, faktiki olaraq günahsız adamlara qarşı bunlardan ifadə almaqdan ötürü bu işgəncələr verilibdir. Yəni, bütün bunlar hamısı bir Kərim Əlmərdanovla başa gəlmir. Azərbaycanda işgəncə verilməsi öz fəaliyyət deyil, bu dövləti siyasətdir. Sən müəllim, yekun olaraq soruşmaq istəyirəm. Azərbaycanda hər il bir şəxsin adıyla il adlanır. Məsələn, ötən illərdə biz Nizami ili görmüşük, Nəsimi ili görmüşük. 23-cü il isə Heydər Əliyevin, keçmiş prezidentin yüzilliyi ilə əlaqədar olaraq Heydər Əliyev ilidir. Siyasi baxışı qoyaq kənara, bir tarixçi olaraq, Heydər Əliyev Azərbaycan tarixində necə görürsünüz? Birinci onu deyim ki, bu illərin nə bilim hansısa hadisələrlə adlandırılması, şəxslərlə adlandırılması bu
Bu o qədər də yaxşı ideya deyil. Məsələn, mən yadıma gəlir ki, bir ili də ekoloji ili adlandırmışdılar. Faktiki olaraq ekologiya tamam kəmal pozuldu, dağıldı. Və bu, biraz deyək ki, ekolojiya yaxşı pul bıraxdılar. O ekolojiya ilində o pulların hesabına əkilən ağacların heç birisi bugün yoxdur. Yəni, bu biraz formal xarakter daşıyır. Bu işin bir növrəsini bilirsən də Türkmənbaşı qoymuşdu. Bəli, bəli, Türkmənbaşı qoymuşdu. Safar Murad Türkmənbaşı qoymuşdu. O hətta ayların, illərin adını dəyişmişdi. Qohum əqrəbəsinin adına... Anasının adına çörəyə, anasının adına qoymuşdu. Bəli, illərin hər ili kiminsə Türkmən... mədəniyyətindən, tarixindən, kimlərinsə adına, ya öz ailə üzvlərinin, öz atasının adına belə bir şeylər vermişdi. Yəni, bu gerilik əlamətidir. Bilirsən, totalitarlar, diktatorlar bayrağın hündür olması ilə öyünürlər. Amma o bayrağın dəyərləri barədə heç vaxt heç nə fikirləşmirlər. Ümumiyyətlə, onun isə dəyərləri yaxın buraxmırlar. Yaxın buraxmırlar. Bəli, yəni ki, mənim bayrağım sənin bayrağından daha hündürdür. Və bu, bunların bir öyünmə yeridir. Bu, artıq hər şeyi deyir də. Və gələk Heydər Əliyevin üzərinə. Mən belə deyim, Heydər Əliyev, indi az çox bilirsən də peşə etibarilə mən tarixçiyəm. Yəni, tarixçilik baxımından Heydər Əliyevin keçdiyi həyat yolu bir tarixçi üçün maraqlıdır. Məsələn, bir tarixi şəxsiyyət kimi onun deməli, uzun müddət müxtəlif sovet orqanlarında işləyib, Azərbaycan Komünist Partiyasına 13 il rəhbərlik edib, 5 il siyasi büronun üzvü olub, ondan qabaq. Bilirsən, Heydər Əliyev haqqında Azərbaycanda yazılanların ən qəribəsi bilirsən nədir? Komunizm pisikdir, amma Heydər Əliyevin rəhbərlik etdiyi komunizm yaxşıdır. Yəni, məsələyə bu qədər primitiv. Bəsir yanaşma var, Və yaxud da ki, məsələn, tutalım deyək ki, indi İlham Əliyev prezidentdir, lap Respublikanı da Heydər Əliyevin adına verə bilər. Amma tutalım deyək ki, Heydər Əliyevin adına məhcid verilməsi bu taleyin böyük ironiyasıdır. Bu sanki Antropovun adına xristiyan məbədi verilməsi kimi bir şeydir. Ya Brejnevin adına tutalım deyək ki, Yusus Xristos nə bilim, kilisəsinin verilməsi kimi bir şeydir. Və bu baxımdan Heydər Əliyev haqqında yazılan kitabların böyük bir hissəsində faktoloji baxımdan maraqlı şeylər var. Amma belə deyək də, məsələn, tutalım deyək ki, kitabları nə ilə doldururlar? Vaxtı ilə Heydər Əliyev dövründə işləmiş adamların xatirələrində. Kim İlham Əliyevin rəhbərlik etdiyi bir devirdə Heydər Əliyevin əleyhinə danışacaq. Yəni, nə qədər bunlar obyektivdirlər. Ona görə də tarixi tədqiqatlar, Natiq bəy, mən demək istəyirəm ki, siz ən yaxşı tarix oxucularından birisiniz. Mütəmadi olaraq mütaliə edirsiniz. Bilirsən, tarixi hadisələr və tarixi şəxsiyyətlər zamanın rəng çalarlarında yazılmalıdır. Mütləq mənada ağ və yaxud mütləq mənada qara rənglərdən qaçmaq lazımdır. Biz Sovet devrində bunun faciəsini gördük. Yəni, biz o şeyləri təkrar eləyirik ki, o şeyləri biz bir dəfə yaşamışıq. O filmə biz bir dəfə baxmışıq. Yəni, bu çox heykəlçiliyin faciəsini biz Sovet devrində görmüşük. Yaşadıq bunu və heykəl o zaman qiymətli olur ki, o sənət əsəri kimi yaşasın. Tək kiminsə heykəli kimi yox, həm də kiminsə işi kimi yaşasın. Bütün ölkə boyu heykəl əkəndə orada da artıq hansı sənətdən danışmaq olar. Və Heydər Əliyevin münasibət əlbəttə ki,
Məsələn, indi Heydər Əliyev haqqında nə isə bəlkə eləmək istəyirlər və yüzillikdir. Amma Heydər Əliyev ilə bağlı faktiki olaraq bütün sənədlər, siyasi sənədlər arxivində qapalıdır. Yəni, 13 il ölkəyə rəhbərlik etmiş bir şəxsin bütün fəaliyyəti devri ilə bağlı sən sənədləri qadağan eləyirsənsə, qapalı fonda salırsansa, o devrin tarixi necə yazmaq olar? Və ölkəyə rəhbərlik etmiş birinci şəxsin fəaliyyəti ilə bağlı sənədlər qapalı fondlara keçirilirsə, həmin devrin necə obyektiv tarixi mənzərəsini yaratmaq olar? Bu kimi ciddi məsələlər var. Aydınlıq. Təşəkkür edirəm mən sizə. Lütfən, buyurun. Çox sağ olun, canım mənim. Buyurun. Meydan TV-nin hörmətli izləyiciləri, bugün biz Milli Şuranın sədri Profesor Cəmil Həsənli ilə regionda və ölkəmizdə baş verən prosesləri yaratdığı sualları incələdik və çalışdığı o suallara cavab tapaq. Bizi izlədiyiniz üçün təşəkkür edirik.